Salam dəyərlən vətənlər, salam Azərbaycan xalqı və təbii ki, Past TV-nin izləciləri. Əncəliklə deyim ki, kanala abunə olun, bəyənin və paylaşın. Bu o yerində. İndi isə keçirəm mövzuya, bugünkü videoya və bugünkü videomun 1 nömrəli səbəbkarı bu kiçik Heydər. Kiçik Heydər birisiz də kimdir? Heydər İlham Əliyevin oğlu. Görbagor Heydər Əliyevin adına, yəni qoyulmuş Kiçik Heydər. Beh, beh, beh. Bir şey eşitmişəm, deyir bu Kiçik Heydər baş vermiş son bu müharibə, sünü mehriban maması. Maması Mehriban Əliyevanın yaratdığı son bu sünü müharibəyə həyinin başını gənib, ayaq qabısının zodun ki, bəs papacan elə danışır da, yəqin ki, bular. Pəmən də gedirəm müharibəyə, pəmən də gedirəm vuruşam, döyüşəm, ləmnaq aram neyə. Ha, kişidir bu. Bu da getmək istəyir kiçik Heydər. Bəs atası da deyib ki, İlham Əliyev də indi ali başı baş komandan da axı. O da deyib ki, bala, yox, hələ axırıncı partiya var və o partiyanda oynayaq bu qumarı. Gəlməliydi adamda qan qeyrət olsa, yəni söhbət səndən gedir. Hansı ki, yoxdur da, təbii ki, yoxdur bu səndə. Səndə qan qeyrət, şərəf, mənəfət, mədəniyyət, nə bilim, bunların hamısı ki, səndə yoxdur. Olsaydı, o oğlunu sən də öncə Pəyə göndərərdin. Necə ki, heç bir məmur göndərmir, onların kin göndərərdin. Necə ki, şəhidlər kasıpların, sadə vətəndaşın övladlarından qardaşlarından, həyat yoldaşlarından şəhidlərimiz olur. Məmurlar niyə şəhid vermir? Sənin oğlun niyə getmir əskerliyə, hərbiya? Çünki şəhidlik uca zirvədir. Bu İlham Əliyev nə sənin, nə məmurlarının, nə də məs İlham Əliyev sənin oğlun Küçü Heydər başı üçün deyil. Amma birdən oğlun Küçü Heydər mənim bu şuuraltı, sətiraltı sözümə təbii ki uyğun olaraq birdən getmək istəyər icazə vermə. Çünki şəhidlər şərəfli kişilərdən, kişilərin övladları olur. Şəhidlər şərəfli kişilər olur. Onların qanı qeyrəti və Allah onlara qəni gəlir, rəhmət eləsin. Sən və sənin məmurların və sənin quçueydər oğlun şərəfin şirf hərfinizdə yoxdur, uğurş bir qeyrətlər. Bu Qatar mimənəviatsız, şərəfsizlik olar. Olar. Sizdə olar. Sizdə olar. Biz isə cənablar kanal abonu olaq. Növbəti videolarımıza təbii ki, Zakir Həsənov və Necməddin Salıxov sizə məs belə acı günlərimizdə acı bir pas toxacaq bəlkə ürəyimizə susa bilsin. Sağ olun, cənablar.